öz dünyam vardı. Benim sevdiğim vardı. Benim sevgilim vardı. Ana, ben şehit oldum. Yerim güzeldi. Peki ağlama. Canım, canım sevgilim, bağışla beni. Seni tek koydum vatan. Ali Salih Mustafaoğlu, sizin şehit Ali Kıyamatası yani. Babam 1999 yılında anadan olur. Sonra mektepte okuyor. Mektep kitabından sonra gitti her bir hükümette. Prezidentin hususu tayin altında güvenliğe buluğu eledi. Oradan tersi soğundu. Güvenliğe sonra geldi evimize. Evden sonra işe gitmek istedi. Bir neçe yere işe alınmadı. Tezden gitti her bir yer. Torpağımızın müdafiyesi olduğuna giden dövüşlere gitti, katıldı. 27 sentyabrda gitti, marga başladı, gitti, o ayın ikisi günü şehit oldu. Orada da yakışı kahramanlık gösterip, orada da bir neçe ermeni ağır teknikalarını mahvedeyip, akıncısı sefer o vurulan vakti çıkıp teknikanın üstüne, bunlar keşfettiği hilal demişler vurmağa. Bir pekini geldiler üstüne, deyip ki ben koymayacağım kese bile. Durup da onu vuran da, bunu da vurmuşlar sınav eline 1200 metreden. Sonra ha geldi, gittik. Getirdik, diagnoz kıldığında getirdik, yapardık, defne eledik. Allah rahmet eylesin. Allah hamımızın canını sağ eylesin, devletimizin canını sağ eylesin. Prezidente minnettarımı bildireceğim, torpağı aldığına göre. Bizi bu Türk devletine minnettarımı bildiren, Pakistan devletine minnettarımı bildiren, bizim devlete kömek elədiklerine göre, bizim o işgalda kalmış torpaqlarımızı kaytardılar geri, bizim ürəyimiz açıldı, torpaq aldığına göre. Neyine mevla, bir tərəfdən fərq edirəm, bir tərəfdən də ağır acılı günler keçirirəm. Bana etkisi de ağırdı. Sağ olsun, sağ olun, siz de sağ olun. Əliyev Xəyalın anasıyam. Xəyaliyevin son 5 idi. Milli Qvardiyanın əskəri oldu. Gəldi, müddətdən artıq getdi işləməyə. Oradan da müharibə başlayan kimi gedib müharibəyə, bizə deməyib. Mən sonra bilmişəm ki, o həqiqətən qabaqdadır. Hər gün atası ilə danışırdı, 2 günlə, 1-3 günlə bir danışırdı, deyirdi, vəziyyət yaxşıdır. Deyirdi, müharibə deyir, yox ata, vəziyyət yaxşıdır, bizdən gizləyirdi. Nə deyim, fəxr edirəm ki, şəhid anasıyam, amma pis olam ki, xəyal yoxdur. Həqiqətən madəmiyim, inanırsınız? Bana dedilər ki, yaralıdır həmin gün. Demək, xəyal sınavla vurulub, qalıb, nefralda. Ondan sonra getdilər, ikisi vuruldu, üçü getdilər. Mən xəyallan fəxr edirəm ki, heylə övladım var. Ancaq pis olan, xəyal arzu edir ki, Füzuliyə gedə, Füzulini görə. Orada çoxlu şəkillər çəkdirmişdi, uşaqlar gəlib danışırdı. Ancaq o Füzulini görə bilmədi, öz torpağını görə bilmədi xəyal. Allah canınız sağ eləsin, çox sağ olun ki, bizə arayıb axtarırsınız, bizlə maraqlanırsınız, Allah hamınızın köməyi olsun. Prezidentimizin də köməyi olsun ki, bizlə maraqlanır. Fəxr edirəm şəhid anasıyam, pis olan ki. Xəyal bu dünyanı görmədi, Füzulini, alın torpağımızı görmədi, öz torpağını arzuluyordu yaman, hafif ki görmədi.